Səhər saatlarında təyyarə uçuşlarının çoxluğuna əsas səbəb səhərlər fırtına ehtimalının daha aşağı olmasıdır. Fırtınalar əsasən günorta saatlarında baş verir. Oturacaqlar ən təmiz yerdir. Gigiyenik olmadığı bilinən yer isə tualetdir. Amma bilmədiyimiz anti-gigiyenik yer isə təhlükəsizlik kəmərləri və sizə servis edilən yeməklərin qablarıdır. On saatdan çox səyahətlərdə çox adam ac qalmaq istəməz. Ona görə də hava yolu şirkətləri adətən 72 saat qala bilən donmuş qidalardan istifadə edir. Uçuş heyəti isə adətən həmin qidalardan istifadə eləmir, çünki çox vaxt özləri ilə fərqli yeməklər gətirərlər. Təyyarədə uçuş zamanı ən yaxşı maye sudur. Çay və kofe isə uçuş zamanı olduqca təhlükəli maye ola bilər. Sizə bir sual verin. Təyyarədə siz 13-cü sırada əyləşmisiniz? Yəqin ki, çoxunuzun cavabı xeyir olacaq, çünki bir çox mədəniyyətə görə 13 uğursuz rəqəmdir. Ona görə də oturacaq sırası 12-dən birbaşa 14 ola bilir. Yəni, 12-dən sonra 14-cü rəqəm gəlir. Şirkətlərin bunu etməsinə səbəbsə, bir çox müştərinin həmin sırada oturmaqdan imtina etməsidir. Bildiyiniz kimi, siz təyyarədəyikən çoxlu ildırım vurması hadisəsi ola bilər. Amma siz bunu hiss etməmişsiniz. Çünki təyyarələrdə xüsusi qoruyucu örtük vardır. Hətta siz təyyarədəyikən ildırıma qarşı yerdəkindən daha təhlükəsiz vəziyyətdə olacaqsınız. Kapitan pilot və köməkçi pilotun eyni yeməyi yeməsi qadağandır. Buna səbəbsə, mümkün qida zəhərlənməsində ikisini də eyni anda itirməməkdir. Təyyarədə çox zaman yastıq və ədyallar təmizlənmədən növbəci uçuşda istifadə edilə bilər. Paketdə sizə verilməsinin səbəbi isə yeni paketə yerləşdirilməsidir. Bu, adətən bir gündə birdən artıq uçuş edən təyyarələrdə baş verir. Çoxlarımızın bildiyi kimi, təyyarədə uçuş personalı olmaq üçün hündür olmaq lazımdır. Amma bilinənin əksinə çox hündür olmağımız bəzən bizə əngəl də ola bilər. Misal üçün, Turkish Airlines-in 2010-cu ildə işə tələb qaydalarında qadınlar üçün maksimum boy 1.80, kişilər üçün 1.90 idi. Bundan başqa, çəkiniz boyunuza nisbətdə çoxdursa, işə qəbul edilməyəcəksiniz. Bəzən əvvəlki uçuşlardan qalan etiketlər və yapışqanlar sizin çamadanın səhv baqaja göndərilməsinə səbəb ola bilər. Ona görə də əvvəlki etiketləri və yapışqanları sökməyiniz çox vacibdir. Adətən, ən ucuz bilet qiyməti olan günlər həftənin ikinci günləridir. Daha ucuz qiymətə bilet almaq üçün həmin günlərdə bilet almağa çalışın. Öz doğma ölkəsindən kənarda vəfat edən insanları öz ölkələrinə göndərmək üçün adətən təyyarələrdən istifadə olunur. Yəni, siz uçarkən baqaj hissədə ölü bir insanın olması ehtimalı çox yüksəkdir. Belə dostlar, bugünlük bu qədər. Videomuzu bəyəndinizsə, videonun aşağısından kanalımıza abunə olmağı unutmayın. Videoya baxmasını istədiyiniz dostlarınıza isə videonun linkini kopya edərək göndərə bilərsiniz və ya öz Facebook səhifənizdə də bu videonu paylaşa bilərsiniz. Təşəkkürlər.